bir neçə ayda havaların həddindən artıq quraq keçməsi Kürdəmir rayonunda su qıtlığına səbəb olub. Rayonun Sığırlı kəndinin sakinləri 6 aya yaxındır ki, susuzluqdan əziyyət çəkirlər. Burada artıq son bir ildir bu vəziyyət yaşanılır, su qıtlığı yaşanır və bir il ərzində bu problem aradan götürülmür. Yəni ən əsası bir daha dalmamı həyət yanı sahələrdir. Onsa çox sahələrimiz bərbad vəziyyətdə oldu, yəni taxıllarımız məhv oldu. Hətta ota belə yaramadı ki, heyvanların bişdirsinə ot istifadə eləsinlər. İndi keçib nar bağlarımıza, həyət yanı bağları, meyvə bağlarına su tapılmır ki, ona su ilə qidalandıraq ki, məhsul olsun. Bu kəndin 90% həyət yanı sahə ilə dolanır. Bu kənddə 10 mindən çox əhali var. Bu kənddə qeydiyyatda 2800 ev var. Başa düşürsən mi qardaşım mənim? Burada yəni böyük bir problem yaradan sudur. Sakinlərin sözlərinə görə kənddə təsərrüfat suyu ilə yanaşı içməli su da olmadığından məcburiyyətdən maşınla alırlar. 5-6 ton suyun qiyməti 40 manatdır. Mən əlimi ayağıma vururam. Mənim hansı adam vurur? Leşsiz sudur bu. Heyvanımız, qaramız, toğumuz, çiçəyimiz. Tonu 5 manatdır içmək suyu. 6 tonun gətirirlər 20 manata. Yəni o ancaq əl-əyağa, yəni belə əl-əyağa çıxar. Amma belə kanallardan gəlsə 20 manat mən ona niyə verməliyəm ki? Basen, kanaldan vuraram, baseni dolduraram, ağacları sulayaram. İçməli suyun maşını 5 manatı tonu, maşını da gətirir 50 manata. İndi mənim həyatımda nə boyda basen olsun ki, o 50 ton, 50 manatdan suyu töktürüm mən basenlə. Bu problem qardaş, bu bir ay deyil, 3 ay deyil, bu bir ildir bu problem gedir bu kətdə. Əvvəl neçə idi 50 manat olasın? Su olanda ucuz olur da. Təbii ki, indi su yoxdur, amma istifadə edir. Dəfələrlə yerli sakinlər bələdiyyəyə müraciət ediblər, icra başçısının qəbulunda olublar. Lakin heç bir nəticə əldə olunmayıb. Payız aylarında əkilən taxıl sahələrini belə suvara bilməyiblər. Bura Kürdəmir rayonunun ən böyük kəndlərindən kəndidir daha doğrusu. 10 min əhalisi var. 10 min əhalisi var. Bu əhalinin dediyin kimi dolanacağı yer həyətən sahəsinin nar bağlarıdır. Hər hənin 20 sotuq, 30 sotuq həyətən sahələri var. Yəni dolanacaq burada budur. Bunu da ki becərtmək üçün su lazımdır. Su da yoxdur burada. Su böyük problemdir. Su sardan millət əziyyət çəkir. Bu kənd əziyyət çəkir. Zülüm çəkir. 10 günlərlə qalırlar yollarda su gətirib çıxarda bilmirlər bura. Yəni bizim istəyimiz, bizim dərdimiz, bizim məsələmiz budur ki bizi hansı yolla olurlar olsun su ilə təmin eləsinlər, bizə su versinlər, başqa heç bir şey istəyir. Nə yardım istəyirik bu dövlətdən, nə pul istəyirik, heç bir şey. Sadəcə olaraq su, su, su. Heyvan qara günlərlə su içmir, əkşi, sahədə heyvan diri-diri yanır. Heyvan bir qaşıq su tapıb səmi, axşam evə gələndə 10 manata, 20 manata su gətirirlər açsa məsafədən. O heyvana zorlama çatdıra bilmir. Məsələ ilə bağlı Kürdəmir Suvarma Sistemləri İdarəsindən bildiriblər ki, hazırda kanallarda və çaylarda suyun səviyyəsinin aşağı düşməsi Sığırlı kəndi ilə yanaşı bir neçə yaşayış məntəqəsində də su qıtlığı yaradıb. Respublikamızın hər yerində olduğu üçün Kürdəmir rayonunda da su problemləri mövcuddur. Kürdəmir rayonu əsasən Şirvan kanalından, Kürdəman çayından və Kürd çayından qidalanır. Və bu mənbələrdə də suyun səviyyəsi müəyyən qədər aşağıdır. Məlumat üçün bildiririk ki, hal-hazırda Kürdəmir rayonunun bütün kəndləri növbəli şəkildə su ilə təmin edilir. Sığırlı kəndində də su problemi mövcuddur. Alternativ yollarla həmin kəndə su ilə təmin etmək üçün dizel mühərrikli SMP 510 markalı nasosla təmin edilib və Girdiman çayından həmin kənd su ilə təmin olunur. Kəndin bir gəl hissəsi R19 su kanalından, aşağı hissəsi isə dizel elektrik mühərrikli motorla su ilə Girdiman çayından götürülərək su ilə təmin olunur. Olmayan hissələr nə ilə məlumdur? Necə onlara sunmamaq çatacaq? Yəni, hal-hazırda Kürdəmir rayonunda suyun olmaması demək mümkün deyil. Hər yerdə su var, amma su növbəli şəkilində vətəndaşlara verilir. Növbəni gözləsələr? Bəli, hal-hazırda növbə davam edir. Növbəli şəkildə istənilən yerdə su ilə təminat mövcuddur.
Qeyd edək ki, rayon ərazisində ümumilikdə 72 min suvarılan sahə var. Bunun 43 min hektarı Kürdəmir Suvarma Sistemləri İdarəsinin, 29 min hektarı isə Mollakənd Mexaniki Suvarma İdarəsinin balansındadır. Mexaniki suvarılan sahələr Kür çayından suvarılsa da, qalan ərazilər su mənbəyini Yuxarı Şirvan kanalından və Girdiman çayından əldə edir. Hazırda Girdiman çayı və Yuxarı Şirvan kanalında suyun səviyyəsi normadan aşağıdır. Mirqəmər Məsimova, Rəşid Rəsul, Asiman Səlimov, Səs TV Kürdəmir. Nümayəndələri imkan vermir. Camaatçı sulatır, heyvan qarası sulatır.